Hər vaxtınız xeyir. Sizi ve hörmətli tamaşaçılarımızı bu dəfə Dalaman Havalimanından salamlayıram. Bunun da özel bir səbəbi var. Məlum olduğu kimi Marmaris'teki meşə yangınlarının söndürülməsində Azərbaycan Prezidentinin tapşırığına əsasən Fövqəladə Hallar Nazirliyinə məxsus arxanda gördüyünüz amfibiya təyyarəsi də yaxından iştirak edib. O bu hadisə Azərbaycanın bu qardaş dəstəyi Türkiyə mətbuatında ictimaiyyət tərəfindən, o cümlədən rəsmi şəxslər tərəfindən olduqca yüksək qiymətləndirilib və biz də bu canlı yayınımızı həmin mövzuya həsr etməyə qərar verdik. Qonağımız Fövqəladə Hallar Nazirliyinin İctimaiyyətlə Əlaqədar İdarəsinin baş məsləhətçisi Turqay Abbaslıdır. Ondan heyətimizin buradakı iştirakı haqqında məlumat verməsini xahiş edirik. Məlum olduğu kimi Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin müvafiq tapşırıqlarına uyğun olaraq Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyinə məxsus BE-200CS amfibiya tipli təyyarə qardaş Türkiyə Respublikasında baş verən meşə yanğınlarının söndürülməsi və daha da geniş miqyasa yayılmasının qarşısını almaq məqsədi ilə Türkiyə ezam olunubdur. Artıq bir neçə gündür ki biz Türkiyədə yanğın söndürmə əməliyyatlarında yaxından iştirak edirik. Əsasən Türkiyənin Muğla vilayətinin Marmaris bölgəsindəki meşə yanğınlarının söndürülməsində iştirak etmişik. Qeyd edim ki, şəxsi heyət Türkiyəli həmkarları ilə birlikdə böyük qardaşlıq nümayiş etdirərək meşə yanğınlarının söndürülməsində canla başla əllərindən gələni əsirgəmədən çalışırlar. Bizim buradakı iş prinsipimiz Türkiyədə yerli koordinasiya mərkəzinin tapşırıqlarına uyğun şəkildə həyata keçirilir. Koordinasiya mərkəzinin bizə verdiyi koordinatlara uyğun olaraq amfibiya tipli təyyarə müxtəlif istiqamətlərdə, müxtəlif yanğın nöqtələrinə su tökmə əməliyyatlarını yerinə yetirilir. Qeyd edim ki, şəxsi heyət hal-hazırda yerli koordinasiya mərkəzinin tapşırıqlarına gözləyir və tapşırıqlar doğrultusunda da hərəkət etməyə hazırdır. Çox təşəkkür edirəm. Sağ olun. Mən əlavə edim ki, yanğının söndürülməsindən sonra ərazinin soyulması ilə bağlı işlər davam edir. Hər hansı mənfi hadisə qeydə alınmayıb. Söz yenidən sizdədir.